bu dünyaya gelen günden, saadet bakıp geçirgenden, çekir dünyanın çilesin yüreğinde, hezin hezin gizlice bir kadın ağlayı. Həkimi yola saldım. Özünə gəlməyib belə? Yox. Anam gildən xəbəri yoxdur, gəlməyiblər. Yox, zəng vurmuşdum. Amma demədim, evə oğru girib. Dedim, tərlanın halı pisdir. Yaxşı ki, Tural yanlarında deyil. Hirsləndi, mən qorxuram. Allah. Tərlana nə olacaq, Tərlana? Ay qız, sən mənə danış görüm, necə oldu? Mən heç bilmədim ki, nə oldu. Bilmədin? Yox. Sən evdə deyildin ki, bəyəm. Sən necə bilməyə bilərsən, hə? Özü də özün qaçıb gizlənə kimi uşağı gizlədərdin də. Demirsən, tərəlanın nəsə olardı, hə? Allaha şükür ki, heç nə olmadı. Mən yemək bişirirdim, bir də gördüm ki, tərlan... Tərlan! Nə olub tərlana, çəkil görün. Nə olub buna? Nə olub tərlana? Niyə xəstələnib? Tərlan! Tərlan! Nə olub? Niyə cavab vermirsiniz mənə? Bu nə idi? Dərman vermişsiniz tərlana? Nə dərmanı? Nə danışır bu? Ay qız, bir söz deyin mənə! Gülsar xanım, mən telefonda sənə demədim. Nəyi demədin? Nəyi? Evə oğru girib, tərlanı doğurub. Nə? Nə? Bəs deyirsən xəstədir. Necə vurub? Harasına vurub? Narahat olma, həkim çağırdıq, dedi ki, birazdan özünə gələcək. İnə zat vurdu. Nə danışırsınız siz? Onda gəlinindən soruş. Evdə gəlinin idi tək. Pərvanə, nə deyir bu? Oğrunun nə işi var mənim evimdə? Hə? Valla Gülsar xala, mən bilmədim. Nəyə bilmədin ay qız? Mən evdən çıxana demədim ki, qapını bağlayın. Qapını bağlamaq yadımdan çıxdı. İş görürdüm, bir də gördüm evdə yad adam. Nəsə apardı görəsən? Cəhənnəm aparsın, qara görə aparsın. Gör uşağımı nə günə qoy be. Sən nə elədin bəs? Qorxdum, qaçdım. Nə? Sən bu evi yerə soxum mən. Uşağı tək qoymuşsan, onun yanında qaçıb gizlənmişsən. Canımı qutarmışsan, hə? Mən də onu dedim hələ, uşağı tək qoyub qaçıb gizlənib. Valla yox, Tərlan otaqdaydı, özü çıxıb. Mən başa düşə bilmirəm, hə? Günün gün orta çağın. Bu adam bu evə necə girib, hə? Bilmir, evdə adam var. Heç nə başa düşmürəm mən. Heç, mən də bilmədim. Mən yemək pişirirdim, bir də gördüm səs gəlir. Elə bildim, Tərlan telefonla danışır. Qalxdım, yuxarı gördüm yad adam. Mən də qorxub aşağı qaçdım. Anası olsun Tərlan. Az niyə qonum qonşunu yığıb çağırmırdın? Niyə qışqırıb hamını tökmürdün bura? Valla qorxdum. Yenə deyirik, qorxdum, hə? Bizim otağa da girib. Yox, anamın otağında vurub Tərlana. Can, yazıq uşağım, qovmaq istəyirmişə otaqdan. Ona görə girib mənim otağıma. Ana, sən çıx otağa bax, gör nəsə götürüb otaqdan. Qızıllar, pullar otağındaydı. Əllərində nəsə var idi? Yox, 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 heç nə yox idi. Bibi, atamın pulları o da sənin otağındaydı. Yox, pul yox idi. Yəni, qaçanda mən gördüm ki, əli boş idi. Nə bilirsən, bəlkə cibində aparıb. Mən pulu evə qoymuram. Pullar bankdadır. Qızıllarım da haram-haram xoş olsun, keçən il biri yığdı apardı. Yaşı, mən də Tural çağırım.
Hara çağırırsan Turalı? Dayı olan olub da, Turalı niyə çağırırsan? Bərk vurur görəsən uşağın başına. Ana narahat olma, həkim dedi ki, birazdan özünə gələcək. Deyən qorxma. Min dəfə demişəm, milyon dəfə demişəm ki, bu zəhrimar qapını möhkəm bağlayın. Anam, sən bir dəqiqə məndən gəl də. Nə olub? Gəl də bir dəqiqə, işim var səndən, gəl. Nə gedim əllərimi yiyim? Yerimdə heç pul da yoxdur. Mən niyə Bəkiri çağırdım? Nə arıyırsan? Aa, senle düğen mi? Ne arıyorsun? Sana ne? Deyirəm də ana, bu boyda öydə internet yoktu. Mende internet yoktu, mağamda yoktu, pıspısada yoktu, sarıbaşda yoktu. Ama sen telefonda internetle nasıl deyirsən? Ha? Ne arıyorsun? Hayda, uduzdum hep, sos da sos, görmürsən? Nə arıyordun ki? İqra oynuyordum, körsən. Cəhənnəm oynuyordun, göru oynuyordun. Nə axıyım? Bana bax. Ağız. İnternet açdıra bilirsən mi? Yox. Pul var amma interneti açdıran mirəm. Mağam bilmir, deyəmmərəm mağama. Pıs-pıs-öydə yoxdur. Ha, mələk. Bana bax. Ağız. Ağız, mağa baxdana. İmkan ver de, imkan ver, oyunumu oynuyor. Deyirəm, mələk interneti açdıra bilir mi? Bilmirəm, məndə niyə soruşsa, mələkdən soruş da. Hı, yaxşı fikirdir. Mələk! Ay, çəpiş, buraya el. Bəli, işitirəm. Oy, mağa bax, sən interneti açdıra bilirsən mi? Yox. Anam pıs-pıs-öyə nə vaxt gələcək? Bilmirəm. Sən ümumiyyətlə nəsə bilirsən mi, bilmirsən, soruşmuyum. Nərgiz xala evdə yoxdur ki? Yoxdur. Anası sifət. Nə qədər Şamil? Kim açdırsın bu interneti? Ver, heç olmasa iqrə oynuyor. Что ты делаешь, дура? Dura yox, durna, nı. Niyə çay öydəsən, adımı da öydənəmiyibsən? Sifət. Mələk, gəl biz gedək otağa. Bunlara bak, daha ötürdün, ötürdün də. Ne yapışım qalmışsın qapının ağzında, çıxıb rədd olub gəlmirik. İndi orada danışsınlar bir saat. Ay, mama, bütün günahlar səndədir. Bütün günahlar səndədir, bu qız səndən qorxmur. Sən nə dər qaynınasın, mən başa düşə bilmirəm. Az, Diyan öz sələm daraldı, Diyan gör. Getdi bibim. Ağız. Keç otur orada. Belə baxıram sizin heç birinizdə. Nəsilləmək, böyük kiçik sayan yoxdur, hə? Başa düşmədim. Deyir, başa düşmədim. Sən bir dəqiqə deyəm. Nəyə başa düşmədin? Evə adam çağırırsan, nə bilim, o qonaq çağırırsan. Bilmirəm, bizim xəbərimiz yox. Gəl, bütdümürsən ki, evə adam gələcək. Bibimi çağırmışam, hə? Bu boyda saymamazlıq olar. Bibimdir də, yad deyil ki. Bildik də, bibindir, əmin deyil. Sənə deyirik ki, yəni bu evdə səndən başqa da yaşayan var. Bir çağıranda deyinəm. Nə çarçı danışırdın orada bibindən? Niyə belə böyüdürsən? Dünya da almadı ki. Çağırmışam gəlib də. Az sənə deyən var, nöş çağırmısan. Hər bir komandir kimi əmr deyilir ki, gəl gedək yuxarıda danışaq. Nə gizdin, sirrin, söhbətin var sənin bizdən ayrı, hə? Danış da. Sən qanmırsan, qanmırsan. Ələ bibin, uzana-uzana, utanmaz-utanmaz pilləkənları çıxır səndən gedir, hə? Elə bir dədəsinin xarabasına gəlib. Özdə bibi. Bibi ya, elnən bir olub, rüsvay olub. Davud bürsək obra gəlib.
Bilmədiyin sözü danışma. Mənim bibimin günahı yoxdur, ona şər atmışdılar. Az nə bularırsan üstümə? Ay mama, niyə yalmarsan bunu sən? Nə bularırsın? Sus, Nazik ikimizdə. Danışma. Niyə gəlmişdi? Hə? Nə danışırız yuxarıda? Dey, biz də biləydi. Niyə soruşursunuz? Bəlkə demək istəmirəm. Gərək yoxmamın. Mənim də o söz. Az! Qalımı cavab qaytarmıyor. Az gol da bunu. Gol da bunu. Qaynınızı dördə. Arzu, niyə belə eləyirsən? Neyinəmişəm sənə? Bura mənim evim deyil. Yürəyim istəyib bibimi çağırmışam da. Nə var burada? Az, sənə dedim ki, mənə bozarma. Başa düşdün? Cavab qaytarma mənə. Az gol da bunu. Niyə yolmursan sən bunu? Niyə bir söz demirsən ona? Az gedir, karvaloldan neçidən? Həmişdən ağa da tökürsən. Tök getir yürəyim. Nə oldu gəldi yürəyim? Az yürəyim ağrıyır da. Az yolaydın, ne yolaydın onu rey ağrıyaydı, ne yolaydın onu. Burada. Of. Ön yıxılsın sənin gəlin, ön yıxılsın. Sən inandın bu qızın dediklərinə? Çox qəşən senari yazırmışa, halaldır. Ne kızı, ne kız, ne danışırsan sen? Gəlin evi deyirəm de pervane, ne deyirse hamısı özündən uydurub. Neyi özündən uydurur Nermin? Ana qurban olum, niyə başa düşmək istəmirsən? Sən fikir vermədin ki, o qız sən bul deyən kimi rəngi dəyişdi. Az qorxur da uşaq, nə eləsin? Əl qaldırıb oynasın. Əşi, mən deyirəm bəyəm oynasın. Yaxşı bax, o qız bilirdi bu evdə 10.000 pul var. Yo, hardan bilir? Mən deməmişəm. Sən demisən? Allah yenə mən niyə deyim onu? Bəs hardan bilir? Bilmirəm hardan bilir. Bir dənə nə olar fikirləş də qurban olum sənə. Nə oldu elə? Hamımız evdən çıxan kimi evə uğru gəldi. Həmən dəqiqədə sənin otağına getdi. O qız bilirdi bu evdə pul var, amma bilmirdi banka qoymusan. Kiməsə yəqin zəng elib hansı tanışına, dostuna ki, gəl bu evdə pul var, uğruyaq gedək. Bəlkə özü də qaçacaqdı. Yəni günahına girmək istəmirəm. Arada da tərlanı vurublar. Senari sənə tanış gəlir, Nərmin. Hə? Bəlkə yadından çıxıb, qızıllarımın dalına o it oğlu anarla necə keçdiniz, hə? Bəlkə yadından çıxıb. Hamı sən kimi nankör deyil. Yediyi qaba təbii vursun. Bir də ki, o qızın burada heç kimi yoxdur. Kimi salacaq evə, kimi çağıracaq? Oğrudur da, görüb qapıya çıxdı, girib içəri. İnanmırsan da mənə, hə? İnanmıram. Mən uşaq deyirəm ki, kimsə mənim başımı aldadı. Ağlın özübə getməsin. Yaxşı, indi görərsən. Nərmin, Nərmin bura gəl. Ay qız, dayan dedim sən. Nərmin, gələ tüvələ, dayan. Tərlan oyandı elə, mən də gəlirdim sizi çağırmağa. Tərlan, necəsən mənim balam? Yaxşısan? Ağrıyıb eləmirsən ki? Hə? Sənə bir şey olsaydı mən ölərdim, mənim balam. Ölərdim, ürəyim partlayardı, mənim gözəl balam. Ana, qorxma, mən yaxşıyam. Ağrımırsan ki, Tərlan, hə? Yox. Sən bir də keç tərəfə. Tərlan, Tərlan, səndən söz soruşacağım, amma mənə düzgün cavab ver, yaxşı. Dediyan. Tərlan, o sən başıma vuran adam, tək idi evə gələndə, hə? Tərlan, sən onu hardasa görmüsən? O bizim evdən heç kimi tanımırdı. Gidiyan, gidiyan. Misal üçün, pərvanəni tanıyırdı o. Burasını da rəngə. Pəncərləri başqa rəngdə rəngdə. Pişom, saxla, yaxşıdır. İndi nəyək? Bilmirəm. Tapdım. Bəlkə gedək gəzməyə. Axı, anam icazə verməz. İş niyə icazə vermir? İstəyirsən, mən yığım soruşum. Alo, Nərgiz bibi. Olar mələk məndən gəzməyə getsin? Olar? Allah, çox sağ olun. Sağ olun. Şorak! Nərgiz bibi icazə verdim. İndi sən əyin evi dəyiş, mən də gedim hazırlaşım, çıxaq sonra, yaxşı? Yaxşı, gəyin. Nərmin, mən sənə nə dedim? Dedim ki, inanmıram. Öz işimdə, cəhənnəmə inan. Sən buna fikir vermə. Tərlan özü deyəcək. Tərlan, mən bayaq sənə sual verdim.
Denen de düzün ne olar? O adam pervaneni tanıyırdı. Nermin bəsdir. Bir dakika diyanın da özü deyəcək. Tarlan düzün dinen. O bizim evimizi oğlamağı gelmişim. Mən neynəmişəm ki? Nə deyirdin sən? Deyirəm ki, mən sənə inanmıram. Güzar xala, Allah haqqı, mən... Pərvanə, danışır da Nərmindir də, nə fikir verirsən? Necə yəni danışıram, he? Yaxşı, yaxşı, heç nə demirəm. Onda polis çağıraq, hər şey aydınlaşdırsın. Sən başını çatır, Nərmin. Polis niyə çağıram? Nəyimi aparıb ki? Özü bu məsələni Tural bilməsin, eşitdiniz? Niyə bilməsin? Günün gün orta çağı sənin evi oğru girib. Vurub uşağı şikəst eləyib, amma heç kim heç nə bilməsin. Yenə deyirək, yenə deyirək. Ay qız, görürsən Turalın əsəbləri yerində deyil də, bəsdir də danışma. Bunu da eşidəcək, laf dəli olacaq. Görsən ki, sakitçilikdir, şükür Allah heç nə yoxdur. Gülsər xala, mənim bir səhvim var. O da qapını bağlamamışam. Əgər Nərmin istəyirsə, çağıraq polisi. Cəmaatı niyə özümə güldürməliyəm, hə? Polis gəlib deməyəcək ki, heç nə itməyib evindən. Niyə məni çağırmısan? Yaxşı, nə deyirəm ki, nə istəyirsiniz deyin. Çəkil tərəfə. Gülsər xala, Nərmin niyə elə deyir axı? Sən Nərminə fikir vermə. Gəl mənə kömək elə, Tərlana bura. Tərlan, dur. Hazırsan mənə. Hə, gedir. Dayan, görüm. Что? Hara gedirsiniz? Gerek her şey biləsən. Gel. Öz başına sizin bu saat mama deyərəm. Ay ma! Gəz, gəzməyə. Gəzməyə gedirik. Vso? Sən balamın canı. Mənim də aparın ne olar. İnterneti daşdırarıq elə yol üstü. Marujna da yerik. Sən hara? Yo, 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 biz tək getmək istəyirik. Elə olduq elə mi? Bu saat mama deyərəm. Ay ma! Yaxşı, yaxşı. Onda aynı bir dönüşdə işte, belə gedəsən. Peki, heç yana getməyin, ha, gəlirəm. Şey, gəl, gəl, gedək. Axı, dedi, gözləyin. Dedim, gəl də. Gəldim. Şədiş. Mələk. Mən qov getdilər. Marujna boğazınızda qalsın sizin. Anasız sifətlər, it qalsın sizi yolda. Anasız sifət, ibri dələmədi, aldatdılar məni. Gəl, Nərgiz, gəl. Deyirsən, yaxşı çıxdılar. Hə, narahat olma, lap yaxşı. Deyə gülə getdilər. Şükür. Allah anama şəfə versin. Amin. İstəyirsən, kömək edeyim sənə. Yox, əlim batıb. Bu işimi qutarım, çay içərik. Sən bilirsən, başımıza nələr gəldi bizim. Nə solu? Biz anama ötürməyə gedəndə ev oğru girib. Nə danışırsan? Başımıza gəlməyən qalmadı. Bu ilimiz çox ağır oldu, Aynərgiz. 2020 heç düşmədi bizə. Evdə nəsə aparıblar, hə? Bəs polisə zədən zəng eləməmişsiniz? Yox, heç nə aparmayıblar. Yaxşı ki, uşaqlar evdə olub. Əli qurusun onun, Tərlanı vurub gedib. Tərlanı vurub? Hə. Haradadır Tərlan? Yuxarıda yatır. Dedim, biraz dincəlsin. Qız da yaman qorxub, Pərvanə. Dedim, otursun orada yanında. Yaxşı qurtarmışsınız. Tural evdə yoxdur. Yox, aeroporta getdi də onlarla. Oradan sonra dedi, işim var, gedəcəm. Mənə bax, Nərgiz, onun yanında bu barədə heç nə danışmayaq. O bilmir, xəbəri yoxdur ev oğru girməyinlə. Mən əlimi yumamışam. Gedim, əlimi yum, gələrəm. Get, ged əllərimi yu. Gəl, sən çay dəmlə, təzə çay içək. Get. Yaxşı. Bibi. Tural, sanam necəsən? Sağ ol, sən necəsən? Narahat olma. Sağ salamat yola saldım sən hangi? Hə, bilirəm Tural. Sən indi haradasan? Nə olub ki? Belə telefonla yox, üz-üzə danışmalıyıq. Haradasan indi? Evin yanındayım. Vacib məsələsə gəlim.
Vacibdir Tura, gel danışaq. Oldu. Kız niye oturdun? Kız dur ki qarbada bax da, birden bir şübhə olar xəbərimiz olmaz. Arzu baxmışam da yatır. Sən ətər adamsan. İtin kız anamı necə əsəbləşdirdiyi, arvad göm göy göyərmişdi, inanırsan. Arzu 50 dəfə demişsən, bu da oldu 51. Bəsdir ha, neyiniyim hemen? Sən ne egoist adamsan. Anon diye o sənin, anon. Ona deyirsən. Ay Allah, azı necə yiyirsən? Diyetə saxlayır güya bu. Demə diyetə saxlamıram, ölürəm. Ona görə bu boyda səndə. Bəs də az. Ala, ala, ox, ox, ox. Bana belə olar. Arzunun cəhdi tutdu sənin, yaxşı oldu. Bəs nə bilmişdin? Bu da açılmadı ki, mən bu yiyəm. Əcəb oldu. Üf! Bu nədir? Bu necə yiyirsən ha sən? Yüreği bulanar da adamın, bu nədir? Yeri soğum səni. Tura. Sağ olun. Sağ ol. Necəsən? Hoş gəlmişsin. Otur. Dedin danışmalıyıq. Nəsə olub? Olub, Tural. Danışmalıyıq. Nərgiz, çay hazırdır. Tural, sən nə vaxt gəlmişsən? Hə? Yemək var hazır. Yersən, dur gəl. Yemək gəlməmişim. Bibi dedi ki, danışmalıyıq. Bibi? Nə məsələdir, Nərgiz? Bizə 5 dəqiqə icazə verərsən. Başa düşmədim. Mən indi çıxmalıyam, hə? Mənsiz nə danışacaqsınız ki? Ay mama, danışacaq da lazım olsaydı üçümüz oturub danışardıq. Deməli ikimiz nəsə danışmalıyıq. Nərgiz, nə olub? Narahat olmayın Gülsar. Bir məsələ barədə danışmaq istəyirəm. Amma tək. Yaxşı, danışın. Həyasıza bax, he. Sən mənim uşağımdan nə danışacaqsan, he? Nə gizli söhbətin var sənə? Bibi, nə danışacaqdı görüm? Tura, ailə elə bir şeydir ki, gərək onun üstündə əsəsən, gərək qədrini biləsən. Ailə asanlıqla qurulmur. Amma dağıtmağa bir saniyə də bəs eləyir. Ona bax, hə. Həyatsız da bax, hə. Mənə deyir, çıx, oğlunla söhbətim var. Sənin mənim oğlunla nə söhbətim var? Hə? Nə söhbətim var mənim oğlunla? Mənə deyir, çıx bayra. Mənim uşaqlarım məndən nə gizlədə bilər görəsən? Ona bax, mənə deyir, çıx otaqdan. Həyatsız, sənin nə işin olacaq mənim uşaqlarımla? Sən nə danışa bilərsən mənim uşaqlarımla? Onu kim yandırıb, Mən sənə çox üzv verdim, Nərgiz, çox üzv verdim. Çox üzv verdim.
Bir gün Azad gelip bana dedi ki, senin günahın yoktur. Gel her şeyin üstünden xət çeker. Gel her şey yeniden başlasın dedi. Her şeyi unutaq. Ben de evime qayıtdım. Ama hiç ne evvelki kimi olmadı. Bilirsen niye? Niye? Çünkü yüreğim çok sınmıştı. Bağışlayabilmirdi. Mene şer attılar ama hiç kes mene inanmadı. Hiç kes. Uşaklarımın atası da inanmadı. Hele üstelik gidip aile de kurdu. Ama hoşbaxt olabilmedi. Bilirsen niye? Çünkü o da yüreğinde bilirdi ki benim günahım yoktu. Bibi, bunlarla mısın ben bilirim. Niye bunlar bana danışsan ki? Niye danışırım? Demek istiyorum ki sen səhv yoldasın. Səhv yolda ya? Başışmam. İndi Gülşengil'den gelirim. Her şeyi bilirim Tura. Sen Semaya ile görüşürsen. Niye? Niye belirleyirsen? Niye aile ve hayanet edirsen? Sen bilirsen ki bir gün çok pişman olacaksan. Eleme Tura, eleme. Gül kimi aile ve haram katma. Orta kaldı Şebnem. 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 Ne danıştın sen ha? Ne haram katmak? O giş... O Gülşen ne ağzına gelen danışır ha? Diyan sen. Ara getirsen Turan. Ben seninle söhbət edirəm. Gülşen başı xarabdır. O pirəkanlardan yıxılandan sonra ağzına gələni danışır. Deyən indi mən gör onu ne edirəm. Tural, hara gedirsən? Günahın yoxdursa niyə qaçırsan? Üzümə bax. Üzümə bax deyirəm. Var da günahın, var. Bilirəm ki eləmsən. Gülşen de yalan danışmır. Gülşen yalan danışır. Heç də eləməmişəm mən. Yalandır bunların hamısı. Başa düşürsən yalandır. Eləmişsən Tural, eləmişsən. Ben seni yaxşı tanıyorum. Danışanda gözümün içine bakabilmirsen. Ne mən ağıl versen ha? Ne ağıl versen bana? Bu evde ile bu xarabada hamı mənə ağıl verir. Eşiniz yüzünüz yoktur sizin ha? Ben sana ağıl vermirəm. Bir de buna danışıqdı. Gör mən seninle neçə yaş büyüyüm. Bibinəm mən senin bibin. Heç vaxt sizi öz balalarımdan ayırmamışam. Yüreğim yanır da Tural, yüreğim yanır. İstemirəm ailen dağılsın. Mən səni fikirləşirəm Tural. Fikirləşmə. Nə məni, nə də mənim ailəmi fikirləşmə. Sən başqa işin yoxdur. Bu nə danışıqdır, sən məndən danışırsan. Niyə yoxdur mənim başqa işim? Mən işimi, gücümü, uşağımı atıb sənə görə gəlmişəm bura. Atma da atma. Nə ailə var, nə də öz həyatı. Get öz həyatını yaşa. Eşitdin məni? Mənim ailəmə qarışma. Qarışma. Nağ gəlmişsən bura. Bir de böyle boş-boş danışmağla bu evde problem yaradırsan. Eğer anama bir şey desen... Ne? Sen beni hədəliyirsən? Hədələmirəm.
Ama istemiyorum ki bu boş boş danışıqları mamam da eşitsin, Sara da eşitsin. Narahat olma. Gülzar hiç ne bilmeyecek. Ben eğer demek isteseydim gelen kimi deyirdim. Oturup burada seni gözlemişim. Gülşen de istemir, anam bu işi bilsin. Ha, ne iş? Ne iş tutmuşsan öyle iş iş. Ha, hiç de yoktu, böyle bir şey yoktu da. Yoktu, olmasın. Olmasın da Tural olmasın. Biz de istedik olmasın. Senin Gül kimi ailen var. Özde sen o kızı nece çok istiyorsan. Şimdi cavansan. Olur da birden bir sehvdir. Evet, ben uşak değilim. Mene ağıl verme. Ben sana ağıl vermirəm Tural. Niye başa düşmüşsən? Ürəyim yanır size. Ben sizi öz balalarımdan ayırmıram. Vallahi sabah o birisi gün peşman olacaksan. Ha bala, peşman olacağım ha? Ben olacağım da. Dağılacak benim ailem, benim ailem dağılacak da. Size ne aidiyatı var ki? Ha? Ona kalsa bu aileye sar xəyanət edib. Evden kaçtı. Hele o birisini demirəm. Tural sar. Sakit ol Tural. Sara səhv eləyib. Başa düşürəm. Getməməliydi evden. Ama bu demek değil ki sen ona xəyanət eləyəsən. Bağla bu söhbəti, qurtardı getdi. Vəssalam, danışma, sus. Tural, Tural sakit ol. Sen de Sara da ailə qurana qədər əziyyət çəkmisiz. Nə oldu axı birdən-birə? Nə baş verdi? İndi nə etmək istəyirsən sən? Sən o kızı yarı yolda qoymaq istəyirsən? Heç nəyə görə öz ailəni dağıtmaq istəyirsən? Bilmirəm, bebe. Benim günüme güzelleme bak da, benim gelinim başımın üstünden iş görüp ev adam çağırır. Ölen günün dahi Zöhre, ölen günündü. Ay, ay Arzu. Mama, ne oldu, yaxşı oldu? Yok, yaxşı da öğren ben. Heç yaxşı da öğren. Zütün kızına bak. Değil bibimdi de, gelip gelip de. Ay mama, yaxşı da əsəbləşdirmə de özünü. Günah özündədir də. Mən sənin yerin olsaydım qoymazdım gedib otaqda oturub darsınlar. Az mən neyinim az? Az mən fikirləşdim ki, bibi olan bəndə adam olar, deyər ki, gəlim oturum sənin yanında, sənin evində, gəlim sənlə söhbət edim. Mən onu gözləyirdim. Hə, bu dəqiqə. Qanacaqlı qabiliyyətlidirlər axıblar nəsilliyicə. Görmüşük də. İtin qızı, itin qızı. Deyirəm görəsən nə danışdılar ay mama biz bilmədik hə? Gördün bibisi gedənə necə sifət əyilmişdi? Olsun iki dəfə demişəm ki, evin sirrini, sözünü, qırağı çıxartma. Heç kəsə demə, qulağından sırğı elə. Daşa divara deyirsən ki. Asalım mənim telefonum. Yenirsən, Davud zəng eləyirsən. Davud kimdir, az Davud kimdir? Anasına zəng eləyəcəyəm. Əvvəldən deyəcəm, tərbiyə verməmsən. İndi qoy qabaq var, söhbət belə. Danış. Tanış telefonu. Deyə, deyə. Allah başımı itirmişəm. Beştahtı ne danışır bu kız? Ne çok çekti bunların söhbəti. Allah zəng gəlir, Allah mahir olmasın. O səsi gəldi başıma ağrıyır. Zöhrə? Alo. Alo. Gözlər, salam. Salam Zöhrə, hər vaxtın xeyir. Necəsiz? Nə var, nə yox? Necə olacağım Gözlər? Heç yaxşı dövrə. Sənin bu kızın benim başıma oyun açır, oyun. Zöhrə, ne danışırsan? Başa düşmədim. Da biz de belə tanımışıq da sənin kızı bu. Erdən sonra söz qaytarırdı. Keçdik üstündən. Ata bu kadar da olmaz da. Bibisin,
Niye böyle danışırsan? Ne olup Gülşen ne söyleyip sana cevap kaytarıp de görürüm. Cevap kaytarım da sensin. Biz de gelin olmuşuq da. Bizim de kaynatamız kaynanamız olup da. Onların yanında biz artık söz diyebilirdik. Danışabilirdik. Biz onların başının üstünden bir tane hareket edememişik. Bir tane artık söz dememişik. Zöhre. Yüreğim partladı, de görüm Gülşen senden icazesiz ne iş görüp, ne pis hareketini görüm sen. Aa, sen haberin yok idi ki, bibisiydi kimdi? Nergiz, bize gelmişti. Demin ki sana. Nergiz oraya gelip. Ne bak? Hele bugün. Hele bir habersiz etersiz gelmeye besliyor, kızı otağa da çıkartır. Bir aksakal ahbitçe yoktu ahı bu evde elə bil. Sen benim evime gelmişsin de. Ara çıkartırsan kızı yukarı. Özünü koydun benim yerime. Ne gizdin sözü söhbəti olabilir bunların? Zöhre, mənim bundan haberim yoktu. Olsaydı hiç mən koyardım. Nergiz'in ne ölümü qalıb bu evde? Ay sağ ol. Mən şikayet eləmirəm. İntihası bir böyüyle məsləhətləşmək lazımdır ya, yok. Ama sen gelip bir büyü çağırmışsan, hop yaxşı. Bir mənlə de məsləhət elə de. Belki mən de bilməliyəm bir evime kim gelir, kim gedir. Belki bir hazırlıq görərdim. Ha? Belki düz demirəm. Düz deyirsən Zöhre, düz deyirsən. Yox, ey, mən sənə ərk eləyib deyirəm. Bax, sənin gəlinin sənə qarşı elə olsa, sənə xoşuna gələr. Yox, incim, ey, məndən. Qurban olum sənə. Hə? Xoşuna gələr? Özdə... Bibisi haqqında heç yaxşı söz demirlər, babalı öz boynuna. İndi bizim də qulağımıza gəlib çatır da. De. Mənim qızım zəng edib bibisini çağırıb, qələt eləyib, başına da bibisinin başına döyüb. Sən narahat olma, mən də bilirəm neyəcəm. Oldu. Gözlər, sağ ol. Nergiz! Nergiz! Neyinim sen azsan? Senin ne itirazın benim kızımın evinde? Ne olur? Az canıma dert olup, senin ne ölümün var idi benim kızımın evinde? Mama ne olur, niye kışkırırsan? Bir diyen! Sen Turan'ın yanında niye benimle böyle danışırsan? Nece niye benimle böyle danışırsan? Hele senin dilin de var danışmağa. Az Gülşen'in kaynanası bana itin sözünü dedi. Öldüm yere girdin. Mama sakit ol. Gedib de. Ne kışkırsan? Sen karışma Tural. Karışma. Senin benim bağlarımla ne gizli işin olabilir ha? Burada Tural, orada Gülşen. Ne inemek istiyorsan Nergiz. Ne inemek istiyorsan? Korkuram, gelip var mı?